Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bugün Kahramanmaraş'da partiyasının ilk qurultayında çıxış edərkən bu sözleri deyib. Bu səhər İlham Əliyev qardaşımla danışdım. Hazırki vəziyyətlə bağlı məlumatı birbaşa ondan aldım. Xoş hadisələrlə bağlı məlumatı özündən eşidincə lap sevindik. İnşallah zəfərə yaxınlaşırıq. Türkiyə Prezidentinin bu sözleri yaxında cəbhədən zəfər xəbərlərinin rəsmiləşəcəyinin anonsu ola bilər.